Dənizi görməsəm hər gün elə biləcəm. Hər gün onu görsəm də mən dəniz təşnəsiyəm. Mən dənizə möhtacəm. Dənizdə bir aləm olur günəş qalxanda sulardan. Elə bil qızıl süzülür saçımdan. Sarı balıqlar şütüyüb düşür dalğaların yamacından. Üfüklər elə bil çəkilir daldalı. Rənglər gizdən paç oynayır. Dəniz sakit olsun, ya dalğalı. Dəniz nə rəngdədir? Mavi. Eləmi? Ancaq mən dənizi yaşıl görmüşəm. Dəniz yaşıl olur. Eləmi? Ancaq mən dənizi qara görmüşəm. Dəniz qara olur. Eləmi? Ancaq mən dənizi ağ görmüşəm. Mən dənizi üşüyən görmüşəm. Mən dənizi acıqlı da görmüşəm. Gülən də. Nə rəngdədir dəniz?